Yoxdu, deyilmi? Yoxdu, yox, bağlayım belə. Şəxsən bayağı. bu duma bağlayıram sə. Yox, yox, yaxşı hiss etmir, yox. Yaxşı küləklər düzdür. U, yox, yox. Bir keçənlik çox möhkəm gəlmişdi. Bu hadisələri çox araşdırdıq. Təbii ki, bizim xətlərdə də, məhəllə daxili xətlərdə də, sistemələrdə çox problemlər çıxdı meydana. İstilik sisteminin 1 həftə əvvəl işə düşdüyü bildirilsə də, onlar qızına bilmədiklərini bildirir. Sumqayıtda mərkəzi istilik sistemi noyabr ayının 12-sindən etibarən işə salınıb. Ancaq həmin gündən sonra bəzi binalarda çatışmazlıqlar ortaya çıxıb. Ya istilik lazım olan səviyyədə deyil, ya da borularnı asazdır. Verilikdir, hal-hazırda istilik yox. Bir bağlaca istilik məsələsi müzəlləsə yaxşı olar. Bayın 14-dən istilik verilib. Amma tam qızdırmırlar. Qızdırmaq üçün temperaturu yuxarı vermirlər ki, hələ. Hava ola bilər. Yerdəsiz də, yəni istiliniz necədir? Hələ istiliklə düzəlsə bilər. Azərstilik təchizat Sumqayıt şəhər idarəsi isə vəziyyətə görə sakinləri günahlandırır. Qurulan şişdən düz qurulmalıdır. o sistema düz yığılmalıdır ki istili sistemi kapalı sistemde dövri alınsın. Bakırsan ki dört girişli bir binada bir padiyez almır, üç giriş alır. şikayet gedirin yerinde yokluyuruk. Bakırıq ki daxili sistemi düz kurmuyorlar. Azərstili təchizatın Sumqayıt şəhər idarəsinin rəisi Avdanil Nuriyev digər səbəb kimi qaz və işığın fasilələrlə verilməsini göstərir. Ən böyük problemimiz qaz və işığın fasilə ilə verilməsidir. Ağar qaz yoxdursa, bu qazanxana necə işləməlidir? Qaz istimar sahəsindən bildirilib ki, bu həm tikinti işləri ilə, həm də soyuq havalarla əlaqədar tənzimləmə işləri aparılır. İşlər başa çatdıqdan sonra problem yaşanmayacaq. Yeni qaz qruqları quraşdırdıq, tənzimləcilə quraşdırdıq. Demək olar ki, artıq havalan soyunma ilə əlaqədə olaraq qazın verilməsində indi bu dəgə hal-hazırda Sumqayıt şəhərində tənzimləmə işləri aparılır. Əsasən bizim gördüyümüz işlər əksəriyyətini öz bəhrəsin verir. Bir də nə hal-hazırda qalmışı Coraq, Coraq kəsəbəsində. Sakinləri narahat edən digər məsələ isə problemin məhz soyuq günlərdə həll olunmağa çalışmasıdır. Onlar bildirir ki, problemlə qaza və işığa mərkəzi stili sisteminə ehtiyac duyulmayan aylarda maraqlanmaq olardı.